İstersen başka araba. Bir tane İtter çalma. Hamı mesajlar dostlar. Bildirmek istedim ki, keçen videoda gülmeli videolar bir çekmiştim. Ve sizden like istemiştim. 10 bin like. Ama ona bakmayarak 22 bin like'dan çok like gelibdi o konseptimize. Onun için dostlar, belə bir qərara gəldim ki, gülməli videolar konseptini artıracağım daha doğrusu. Yəni çəkəcəm seriya kimi də, yəni TikTok kimi olacaq. Yəni 1, 2, 3, 4, 5, 6, 1000, nəsə belə bir şey. Vəşim dostlar, və qərara gəldim ki, bu günləri gülməli videolar içini çəkəm sizin üçün. Bir də dostlar, video kesmədən qabaq bildirmək istəyirəm ki, İbutonunda bir kanal var, Motivator kanalı. O kanala abunə olasınız. Bir də ki, Fəridlə videomuz var İbutonunda. Çox əla bir videodur, dünən çəkmişik, TikToka reaksiyadır. Və çox səviyyəli bir videodur, həqiqətən də. Yəni, qaralamışam konkret, girib baxa bilərsiniz. Və dostlar, sizdən xahiş edirəm ki, əgər bu videonu izləyirsə, kanalımıza abunə olasınız. Çünki həqiqətən də çox tez qalxırıq, çox tez inkişaf edirik, ümumiyyətlə. Hamısı sizin sayənizdədir. Keçən videoda demişdim, həqiqətən də hamımızın qabağında baş əyirəm. Amma bir kişidən Bespantov gədə, yəni ki, Varavsko gədə də, yəni. Negativ kommentlər yazırlar ki, məsələn, nə qabağımızı baş əyirsən, nəmdir, yaxşı olan baş əyirsən. Loban bilə, mən hörmət mənasında baş əyirəm. Belə də belə pis çıxmasın, əgər izləyicim mən abunə olub məni izləyirsə, mən baş əyirəm, necə deyim, yəni belə də ki, yaxşı edirəm, yəni ki. Kim özünə pis qəbul edirsə, atsın kantofkasına, yaşasın eləmir bu. Nəsə. Bir də onu bildirmək istəyirəm, kim mənəsi prosif deyirsə, yəni kantı şişir. Ekipmanımızı geyinirik, düzdür, biraz gic-gicə görsən, amma eyb yox. Keçirik lap birinci videomuza. Ay bülə, bu nə videoda la? Ay bülə. Ay bülə, qaqaş, fırtlaqdır özü. Ay bunda la. Haradan almışsınız bunu? Onu heç kim, özüm sadece... Gagaş kayıptadır. Sadece beraber biz orada var yine. Ben hanlarda kalmıram, imanımla kurbanlarım. Her hastalığından gelmemiş ama hanlarda yansıyor. Peşmansız ama ben. Peşman mı sen diyenle? Ben tutulmuş ama peşman olsan da olmasan. Sana varım. Belə dişi düz deyir dostlar. Da peşmansan, peşman deyirsən, olsa getdi, yani yorğanlı döşəyli pramız. Yani Allah qafı atsın qədər. Neyin olur? Oy, bülü. Allah, bu qaqaş bilsiz dostlar, altını vırdı da konkret. Biz nə yaxşı, bir dənə təzədən baxın dostlar. O sifətlə baxın bir dənə. Dirala mağara gəlmişə bana. Allah, mağara düşdüm yani. Tovuz sakin 35 yaşlı Etibar Məmmədov şaftalını görəndə, toxunanda, hətta adını belə işidəndə qəribə hərəkətlər edir. Məsələn, onda qıcılma yaranır, huşunu belə itirir. Nətər sizə deyim ki, belədir. Məncə şaftaldır. Yudullah! Böyle şey olur. Şaftalı yedir. Ne şey olur səncə? Şaftalı. Cəb onda onu döyməyorlardı, elə bir sənə deyəcək. Deyəsən şaftalı, şaftalı. Böyle bir rəhməti gedir. Bomba sayıbın. Vur gəlin. Hər adama belə vor gəlin yəni nəsib olunmur ha. Bu nədir belə? Hanı? Çox düşük videoda özüm ölüm. Qarabağ naş, Qarabağ onsuz da naş. Prosta həqiqətən çox düşük səviyyəsiz video. Mən belə TikTok kimi oldu. Zərafət eləm, dostlar, TikTok uzatlıya və gülmələ videolardır. Yəni, pozitiv olmalıyıq. Prosteri videolar görəndə adam əsəbləşir. Oyda, qızın dişinin arasına baxın. Mosta əyilib. Azərbaycan paytaxtı hardadır? Və Azərbaycan dilində yazmağı, oxumağı öyrəniblər. Zəhmət olmasa, adınızı deyin. Sveta. Sveta, hansı küçədə yaşayırsın? Qorxub deyir, qız. Yaxşı. Sveta, deyə bilərsən mi? Azərbaycanın paytaxtı haradır? Səməd Vurğun. Səməd Vurğun nə var? Bəs 10 il oxumusan. O vaxt həqiqətən biabır eləyə bilirdilər adamları belə. İndi ala eləmək olar, ha. İndi hamı şivəndir Allah. Verərlər müəllimə, məhkəməyə zədə. Müəllimələr də canların dərdinə tapınlə nə eləyələr? Uy! Daydaya bax, dayda üçdür ya. Ha, bir dən görmüşəm. Çəkdi.
Patlayacak. Ara məsafəsini nə üçün qorumursunuz? Saxlayım, siz nə saxlayın? Oy, siz niyə saxlamışsınız ara məsafəsini? 1 metrdən saxlamalısınız da, düzdür mü? Düz deyir. Ara məsafəsini. Öz ara məsafəsindən danışır, öz girib xalqın kişisinin ağzına. Bu kimdir? Bunu. Ayy bu. Ayy kardeş, ne var sana? Allah bağışla kadın atın. Burnunda bir şık var ala, ayy bile. O da Allah bağışla. Bağışla sattım ya bu millet. Ayy bile, adamı pert olarak ergettin. Oy bu, kardeş kardeşim. Oy bu ne burunda la? Mostu katılı kardeş. Neçə vurdu? 2200'e zayıf. Oy ya. Bu adam benim mal da. Ay burnuna bak ya. Bir tane de gözde dostum bir tane. Ana bu adam bu nedir böyle sence? Allah'ım da özüm verin. Gören bunu korkarım bak. Özüm verin. Buna bak ya lan. Şunu ortasına bak ya. Bu ne var? Ayağısın değil mi? Bir tane mi? Bu ne böyleydi? Bu ne böyleydi? Neyse rahatlı olsun. Bu ne bu ha? Ha bunu görmüşem bir canım. Buna bak. Bu şeydi de öz aleminde dövüş sen abi. Ana. Neyse sakin düştüreceğiz de. Öz kayfında. Bu birisi nedir dostlar? Dozadan sonra məşq. Yəni mən fikrimcə də. Düzdür, mən bilməm ümumiyyətlə boza moza nə deməkdir. Yəni belə sifətindən bilinir ki, qaqaş kayfdadır. Qaqaş deyir, əmri dalabdır. Bu nə edirsən sən? Baş xarab olur ya. İtə bu it deyir ki, alın İtin boynunu sındırır, daha bir şey. Abi ne diyeceğim? Bu nədir belə? Pampir çatır. Allah ben aldım. Altıma sıçtım. Ben aldım. Altıma ne yandı? Ay adam pokun sayısında. Her gel olsun. Siz aşı yoksa yanında ne diyor? Ne bileyim yanında. Yok yanında ne diyor? Alaşire Yunan Medeniyet İdaresi'nin tabirliğinde faaliyet gösteren Ağdaş Şehir Abil Aliyev adına bir nümre Uşak Musibi Mektebi'nin solfejo müəllimi Həsin Uğur Vefa. Birinci sınıf şagirdleriyle onların dersimize başlayalım. Salam uşaqlar. Ben deyelim. Dünyanın narahat eləyən koronavirusun müalicəsi tapıldı. Sevindirici hal budur ki, bu xəstəlikdən insanları müalicə edən şəxslər iki Azərbaycanlı dost. Yaşa həyatını rahat rahat, hər nəyi dərd etmə burad. İki cümlədir bu həyat. Qurtaqdasın. Araqla tapla. Araqla tapla çağırı. Bu ne video çeçir? Assalamu aleyküm. Ne danışır adamı? Yaşayışını itiriyor. Ne yiyor adam? Kendinden kendinden budak bulalım. Ne ses alacak ben de özüm. Yıkılma gel. Ay yürü. Zor video. Zor video lazım. Yardım çeliğine hepsi adamlar. Kamildir diye. Azamat deliliği bir. Kamil. Kan edici seni Kamil. Keçi ver demiştim. Zamanın yumurt dersin sen de. Ve dostlar keçirik lap sonuncu videomuza. Gəlin bunu çıxardım. Çox düşüşkü görürsün həqiqətən də. Bir de bildirmek istedim ki yeni studiyamız olacak inşallah gəlin ay. Artık orada çəkəcəyik. Yani öz studiyam. Cırıldım. Keçirik axırıncı videomuza. Nədir belə? Qarış turbaya qalxır. Tarzanlıq eləmək istəyir. Yıxılmasa yaxşıdır. Açıq Allah, bu videonu görməmişəm. Belə baxanda heç o çox videolardan çoxunu görməmişəm. Bir neyinim? Ha, bir yarış deyəsən. Neyinim əldir? Bir karakol götür var. Neyinim əldir? Əlim bu var. Ha, işte. Alıp. Ha, bu ne ya? Oy da, yıxılsın. Ola. Oy, ya. Ola, məzələrsən, ha? Oy, Allah rəhmət eləsin. Quranla çox pis oldum. İndi üçün videolarda belə pis olmamışdım.
Yaxşı, özücüş deyə qoyma, vecmətdir. Nəyəsə dostlar, çox sağ olun ki, bu videonu izlədiniz, həqiqətən də. Bir də aşağıda Instagram səhifim olacaq, Instagram səhifimə abunə olun. Bir də bu video zəhmət olmasa like qoyun ki, inşallah gülməli videolar 3 olacaq. Bir də i-butonunda olan kanala abunə olun, ola danışamıram, səhərdir. Gecə yatmamışım, özüm dostlar, çox əziyyət çəkirəm həqiqətən YouTube-da. Ya inşallah əziyyətin bəhrəsini görəcəm və görürəm də belə çıxmasın, çünki çox tez qalxırıq. Hamısı sizin sayənizdədir, yenə deyirəm. Yəni bizdə yeki kanalıq zatı yoxdur, mən qalxandan sonra qayıdım deyəm ki, mən bombayam, mən bir nömrəyim, nəyəm. Fakt odur ki, dostlar, əziyyətimin bəhrəsini siz göstərirsiniz, yəni ki, like edirsiniz, kanalıma abunə olursunuz və hər şey superdir. Həvəsim həqiqətən də gün-günə qalxır daha da. Və dostlar, bu qədər. Əgər videonu bəyəndisə, like edin. Mənə gedim uzağımı yatım. Çox sağ olun ki, izlədiniz. Öpürəm hamınızı, sağ olun. As I sink, finally, someplace I found peace in the dark of